daha bir xalq qəsdindən danışacağıq sizə. Sevilən teatr və kino aktrisası Səfura İbrahimovadan. Elə bir tamaşaçı yoxdur ki, Səfura xanımı sevməsin və çəkildiyi filmləri izləməsin. Təəssüf ki, aktrisanın səhhətində son günlər problemlər yaşanır. Əməkdaşımız Əli Novruzəliyev ona baş çəkib və səhhəti ilə maraqlanıb. Bu görüntülər xalq artisti Səfura İbrahimova ilə daha öncə olan çəkilişlərdəndir. ATV səhər vaxtaşırı aktrisanın sevənləri ilə görüşməsinə cəhd edib və buna nail olub. Tənha yaşayan xalq artisti demək olar ki, hər kəsdən uzaqlaşıb, sakit həyat yaşayırdı. Özünün dediyi kimi, aktrisa həyatı deyil, adi insan həyatı. Həmişə rolu alanda çox ciddiləşirəm. Yəni, bütün fikrimi toplayıram rol ətrafında. Onu səhnədə necə oynayacağım? Paltarından tutmuş, saçının düzümündən tutmuş, hər şeyi mən nəzərə alıram. Mən sənətdən çıxandan sonra ümumiyyətlə elə bilginə ki, aktrisa olduğumu unutdum, unutmağa çalışdım. Mən aktrisa dönüm. Çox istərdim ki, sevilən aktrisa bu dəfə də qapını özüm əlim üzümə açsın. Amma nə eləmək olar, insan həyatı heç nədən, xüsusilə də səhətindən sığortalanmayıb. Belə ki, tənha yaşayan aktrisa 3 gün öncə evində yıxılı vəziyyətdə tapılıb. Aktrisanın qardaşı qızı Könül İbrahimova ATV səhərdə bu haqda məlumat verib. Birdən zəng olundu fövqəladədən. Bir də polisdən zəng olundu ki, biz qapıdayıq, 2 gündür bibinin huşu gedib, yıxılıb, onu da qonşular hiss eləyiblər, dövlər-dövlər qapını açmır bibin. Biz qapını sındırmaq istəyirik, sizin icazanız verirsiniz, deyim, yəni hamı da bilir, bütün qonşular, indi hamı bilir ki, mən ona baxıram, mən onun qulluğunda dururam. İndi baxıram, amma bu günləri heç xoşum gəlmir, gecə də səhərə qədər yatmayıb. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi tabeliyində Sosial Xidmətlər Agentliyinin mətbuat Katibi Murad Həşimov bildirib ki, həmin hadisədən sonra aktrisaya sosial məişət xidməti göstərmək üçün sosial xidmətçi ayrılıb. Mən ilk növbədə sizə təşəkkür bildirirəm. Bu duyarlı davranışınız üçün, Səfra xanımın yanında olduğunuz üçün, eyni zamanda bu məlumatı bizə operativ olaraq bildirdiyiniz üçün, Sosial Xidmətlər Agentliyində məsələlə bağlı dərhal biz prosesi başladıq və iki sayı filialımızın artıq sosial xidmətçisi Səfra xanımın evinə təyin olunub. O mütəmadi olaraq Səfra xanımın evində onun lazım olan hər hansı bir bazarlığın alınının gətirilməsi, eyni zamanda tutulmaqlar artırılması və s. bunu sosial məşəyət xidməti göstərəcək. Biz Səfra xanımın dəyəli sənətkarımıza can sağlığını arzu buyuruq. Şəfa diləyirik və daimanın yanında sosial xidmətlərə yetki olaraq. Hal-hazırda ev şəraitində müalicə alan aktrisaya Səhiyyə Nazirliyi və Bakı Şəhər Baş Səhiyyə İdarəsi tərəfindən də xüsusi həkim ayrılıb. Ehtiyac olacağı halda o xəstəxanaya yerləşdiriləcək. Xalq artistinin çətinliyi ilə də olsa danışdırmağa çalışdıq. Biz məhz çox adı xəstəyim. Mən nəyi müalicəni maşın olum, nəyi ayadım, ayaqsa yerim. Nə qədər ki, sənə haşidə danışıram, informasiyalar danışıram. Özünüzə yaxşı baxın. Mən inkişafa qədər gedirəm. Əlbəttə ki, yaxşılaşırsınız. Biz də sevimli sənətkarımıza uzun ömür can sağlığı arzulayırıq. Əli Novruzəliyev, Əziz Əzizov, ATV Səhər.